Salam rayonundakı Abşeron Kalan izləyici. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 6 mərtəbəlidir. Mənzil də 6-cı mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 44 kvadrat metr, 2 otaqlı. İndi misal hazırda mənzilin qonaq otağındayıq. Göründüyü kimi həqiqətən mənzilimiz yüksək səviyyədə təmir olunub. Mənzilimizin koridoru hissəsidir. Mənzilimizdə açıq rənglərdən istifadə olunub. Mənzilimizin koridoru, sanitar qovşağı, yeri metlaqdır və alt istifadə təchiz olunub. Sanitar qovşağımız da görüldüyünüz kimi yığılıb. İndi isə keçirik yataq otağına. Bu da yataq otağımızdır. Yataq otağının pəncərəsi mətbəximizdədir. İndi mətbəxi göstərəcəm sizə. Mətbəxdə də qonaq otağından giririk. Bu da mətbəximizdir. Mətbəximiz də göründüyü kimi genişdir. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.